Hoş gördüyüz tamaşaçılarımız. Firmamızın yeni həftəsində mən yeganə sizinlə yenidən bərabərəm. Bugünləri yeni iştirakçı ilə müsahibəyə başlamaq istəyirəm. Elnari, hoş gəlmiş firmaya. İlk dəfə də sizi firmada görürəm. Necədir təəssüratlarınız? Hər gün gələn yeni iştirakçıya bu sualı verirəm. Xoşuma gəlir. Xoşunuza gəlir. Mən səhv etmirəmsə, firmanı izləyəndə də bəyənirdiniz. Bəli. Və qərara gəldiniz ki, firmaya gələsiniz. Amma bir insan var ki, firmada iştirakçı. Onu heç belə sevməmisiniz. Hansı? İki nəfər oldu mən gələndə. Xanımlardan biri? Nərmin xanım olub, bir də Həmidə xanım. Həmidə. Həmidə mənə çox maraqlı gəldi. Niyə Həmidə? Mən gələndə də, müsahibə verəndə də dedim ki, yəni o xanım yalnız kameralara işləyir. Səmimi deyil. Yəni kamera qarşısında səmimi deyil. Bəli, yəni indi də deyirəm. Ona özünə də demişəm. Nərmin xanım da ki, yəni dediyim kimi gözüm az olmuşdu. Xanımı fermada görməkdən. İki il. Bəli. Adam nə qədər bir adamı efirdə görə. Dedim, gedim yola salım birinci Nərmini. Yəni, özünüzü bu qədər iddialı, güclü bir rəqib kimi ona görürsünüz. Bəli. Rəqib kimi deməzdim, yəni ki, millətin yəni, gözü mazol olub da ona görə çıxsın. Gəlmişsiniz ki, Nərmini yola salasın. Bəli. Bacaracaqsınız sizcə? Əlbəttə. O qədər iştirakçı gəlib fermaya, bacarmadı. Mən çalışaram. Yəni, siz də 2 il qalmaq istəyirsiniz? Yox, 2 il yox. 2 il darıxaram yəqin ki. Nərmin də elə deyirdi, bir ay qalıb gedəcəm. Yox, mən bir ay deməmişəm. Bir 6 ay qalarsın. Darıxana kimi də yəni qalmaq istəyirəm. Darıxmamaq üçün nə olmalıdır firmada? Məsələn, heç sevgi... Olmasa, yox, sevgiyə ehtiyac yoxdur. Yəni, heç olmasa evdəkilərimi görüm ayda bir dəfə. Amma gələndə deyir ki, sevgiyə ehtiyac yoxdur. Amma bir ay keçimi görsən əl-ələ oturublar Facebookda. Və mən Elnara səhv eləmirəmsə, siz firmaya gələr-gəlməz kimlərinsə diqqətini cəlb eləmisiniz. Ola bilər. Ola bilər. Sizcə kim? Məncə elə Fərid. Məncə elə Fərid, məncə də elə Fərid. Sizə romantik şam yeməyi filan süfrə açmışdı. Açmışdı. Yəni, dediyinə görə bir dost kimi. Bir dost kimi. Çox morallıdır ya. O Səbinəyə də dost deyir, Nərminə də dost deyir. Onlara heç belə süfrə açmamışdı. Nə bilim, valla o özünə sual verərsiniz. Siz özünüz məndən daha yaxşı hiss eləməlisiniz. Onun ola sizə bilər qarşı... simpatiyası olsun mənə qarşı. Bəs sizin? Mənim, yəni, yox deməzdim. Əla. Simpatiyam var. Amma buradakı cütlük, sevgi inanmıram da. Yəni, mən burada cütlük də olsam, sevgili də olsam, mənim üçün burada qalacaq. Burada buradan qalacaq. Çıxıb getsəm, hə. O necə sevgidir ki, firmada qalır, firmadan sonra yoxa çıxır başqa birisi olur. Çünki bir söz necədir, bura, yəni, firmada, bütün günü burada yox, bütün günü bir-birimizi görürük. Baxmadan insan-insana öyrəşə bilər, amma bayır həyatında elə deyil. Burada daha çox öyrəşirsiniz, firmadan sonra daha çox belə istəyəcəksiniz, onu görmək yanınızda. Yox, məndə elə şey yoxdur. Sizdə elə deyil, sizdə bir neçə müddətli idi münasibə. Yəni ki, görəndə hə, istəyirəm. Görməyin, vaxt keçdiyicə yaddan çıxır. Soyuq qalmasınız. Deməzdim. Sevməmsiniz heç vaxt? Yox, sevməmişəm. Amma öyrəşmişəm. Bizdə belə iştirakçılar olub, deyiblər ki, sevməmişik, çox sevməmişik. Bir də görmüşük, Facebook olanda sevgilisi mesaj yazır. Yox, yox. Birdən Allah ilməmişdir də belə yəni, girsiniz. Yəni, danışmışam, xoşum gəlib, çox istəmişəm, hörmət eləmişəm. Amma sevməmişəm də. Yəni, sevsəydim yəqin ki, darxardım arada bir, yadıma düşərdi. Düz yadıma düşər, amma darıxmıram. Təbii ki, zarafat edirik biz burada. Mən əminəm ki, siz də maxsus sevəcəksiniz, özü də firmada. Bu bir ilk olacaq. Elnara, İxtisasca kimsiniz? Peşəniz nədir? Peşəm, yəni, işləmişəm, satıcı işləmişəm. 7 il stajım var. Təcrübəniz? Elə, təcrübəm, aha. Belə, yəni, administrator işindəyəm. Restoran sistemidə. Belə. Və İlnarə, mən səhv etmirəmsə, siz firmada baxmayaraq ki, yeni iştirakçısınız, amma qalma-qalınız yaranıb, Səbinə ilə bağlı. Yemək bölgüsü filan, nəsə belə bir söhbət olmuşdur. Olub, hə. Mən elə bir evdə baxanda bilişəm. Gördüm, qızı yaman ağladılar da, hirslənirdim, istəyirdim kanalı dəyişim. Ki, yəni, nə iş öz zorluğuzla? Deyirdim, qoy gedim ora, qoy gedim, özümü həll eləyəcəm. Gəldim, elə gələn günü gördüm ki, Həmidə xanım başladı düşməyə yenə onun üstünə. Yəni, zəifdir, dili yoxdur, o demək deyir ki, getməlisən üstünə. Hamısı yəni, düşürdü o qızın üstünə. Mən də yəni, haqqı görə-görə, yəni haqsızlığa doğru gedə bilmərəm də. Səbinə müdafiə elədiniz? Bəli. Düşünürsünüz ki, haqlısınız? Haqlı. Yəni, mən də haqlıyam, xanım da haqlıdır. Səbinə sizə də gəlmir ki, çox ağlayır.
Yerli yerisi. Mən gələndən hardasa 2 dəfə görmüşəm onu ağlamağını. Artıq acaba. Amma belə hər gün görürdüm. Hə, sən Səbinənin müdafiəçisi gəlib artıq, hə? Əlbəttə. Və qeyd etdiniz ki, həm də Nərminlə yola getmirsiniz. Oğlanlardan kimi bəyənmirsiniz? Yox, yola gedirəm. Yəni bəyənmirsiniz, hə? Hardasa. Bəyənmirdim gələnə kimi. Artıq problemlər səhv olundu. Hə, gəldim Nərmin. Yox, Nərmin onsuz da getməlidir. Çünki burada qalsa oğlanlara da problem yaradacaq, özü də problem yaşayacaq. Ona görə istəyirəm getsin. Sizin varlığınızı burada qəbul eləməyən iştirakçı var? Kimsə məni bəyənməyə bilər. Amma üzümə gülürlər hələ ki. Üzünüzə gülürlər. Bəli. Amma xanımlar adətən yəni o hissləri daha yaxından hiss edə bilirlər. Kimisə onu bəyənməyəndə, kimisə ona qarşı. Yox, görməmişəm. Bir görməm. Məsələn, Həmidə siz Həmidə etiraf edirsiniz ki, mən səni bəyənmirəm. Bu çox istəyir məni. Çox istəyir, hətta nə maraqlı. Əminəm ki, Elnarə, öz yeriniz olacaq firmada, özünüzdə məxsus iştirakçılardan olacaqsınız. Təkcə bir ay yox, bir neçə aylarla siz firmada qalasınız. Düşünürəm ki, hətta yayda burada qarşılayasınız, yayda firma çox gözəl olur. İnanmıram yaya kimi saxlasınlar məni. Bilmək olmaz, bilmək olmaz, o qədər iştirakçılar olub bu sözü deyiblər, amma firmada qalıblar. Uğurlar arzulayıram. Çox sağ olun. Sağ olun. Sağ olun.